Astrolojik proqnozlara əsasən 2026-cı ildə varlıq potensialı yüksək olan bəzi bürclər aşağıdakılardır. Bu qəti zəmanət deyil. Enerji istiqamətləri, fürsətlər və şəxsi zəhmət rol oynayacaq. Ən çox görkəm bürclər Taurus. 2026-cı ildə yeni gəlir mənbələri, yatırımlar və maliyyə artımı baxımından şanslı ola bilər. Diamond Subliminals, Capricorn, səbirli, planlı yanaşmaları nəticəsində uzun müddətli maliyyə uğurları əldə edə bilər. Kabobgrilva.com, Leo, liderlik, yaradıcılıq və tanınma sayəsində olan imkanlar sayəsində maliyyə baxımından yüksəliş yaşaya bilər. Scorpio, strategiya, intuisiya və biznesdə çevik qərar vermə qabiliyyəti ilə maliyyə müvəffəqiyyətinə doğru gedə bilər. Diamond Subliminals, Virgo, detallara diqqət və nizamlılığı sayəsində planlı şəkildə çoxalma potensialı daşıyır. Kabobgrilva.com. Qısa məsləhət. Bu bürclərdən birinsinizsə və ya maraqlanırsınızsa, planlı, ölçülü investisiyalara diqqət edin. Örneğin daşınmaz əmlak, uzun müddətli layihələr. Özünüzə güvənərək fürsətlər gəldikdə addım atmaqdan çəkinməyin. Maliyyə artımını sabit gəlir kimi deyil, şanslarla və zəhmətlə birgə kimi qəbul edin. Əgər istəsəniz, mən